İnsan ölür, bir qəpik də apara bilmir özü ilə. Bu nə deməkdir? Ateizm təxminən hansı dövrlərdə yaranıb və inkişaf edib? Saxta İslam üzərindədir. Yəni İslamdan xəbəri yoxdur və belə bir insanın şübhəyə düşməsi çox asandır. Əssəlamu aleykum və rəhmətullah, əziz izləyicilər. Hər vaxtınız xeyir. Bugün yenidən Mədinə Saatı verilişi ilə qarşınızdayıq. Bugünkü mövzumuz aləmlərin Rəbbi olan Allahın rububiyyəti və ateizm haqqında olacaq. Bugünkü qonağımız isə Mədinə İslam Universitetinin əqidə və dəvət elmləri üzrə doktorantı, dəyərli müəllimimiz Sahib Əsədovdur. Xoş gəlmisiniz Sahib müəllim. Xoş gördük. Sahib müəllim, bilirik ki, vəfat edən insana qəbirdə veriləcək ilk sual Rəbbin kimdir olacaq. İlk baxışda bu sualın cavabı çoxuna asan gəlir. Bəli. Lakin hamımıza məlumdur ki, bu sualın cavabını bilən və həyatında bu sualın cavabını tətbiq edən insanlar yalnız bu suala cavab verəcəklər. Sualım da budur ki, Rəbb deyəndə nə nəzərdə tutulur? Bu sözün mənası nədir? Bismillah, elhamdülillah və salatu və səlamu alə rasulillah, əmmə bə'd. Mən də izləyicilərimizi salamlayıb deyirəm. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Suala gəldikdə, ilk öncə gəlin Rəbb sözün mənasını izah edək. Rəbb sözü lüğəvi cəhətdən müxtəlif mənalar ifadə edir. Lüğətçilər Rəbb sözünü izah edərkən müxtəlif izahlar veriblər. Bu izahlardan, məsələn, idarə edən, nemət verən, tərbiyə edən, bir şeyin sahibi, bir şeyin maliki və bu kimi mənalar verilibdir və başqa mənalar da var təbii ki. Həmsini yaradan, ən mühüm mənalardan biri yaradan və idarə edən mənalarıdır lüğəvi cəhətdən. Terminoloji mənaya gəldikdə isə o da təxminən qrammatik məna ətrafında dövr edir və mən ona tam təslimiyyətlə ona ibadət eləməliyəm. Ona heç bir şeyə şərik qoşmamalıyam. Yəni, Rəbbim Allahdır deyəndə bu qəsd olunur. Bəli. Mülk Allaha məxsusdur deyildikdə nə başa düşülməlidir? Çünki bilirik ki, insanların da mülkü ola bilir. Allah hər şeyin sahibidir. Bütün mülk Allaha məxsusdur. Bu mütləq mənadadır. Yəni, ümumi mənada bütünlüklə mülk Allaha məxsusdur. Lakin haqlı olaraq kimsə deyə bilər ki, bəs insanın da mülkü var. Məsələn, insanın evi ola bilər, maşını ola bilər, pul ola bilər və s. Bəs bunu necə başa düşək? Bu zaman biz deyirik ki, insanın mülkü şərti mülkdür. Yəni, nisbi olan bir şeydir. Yəni, mütləq bir şey deyil. Çünki insan ölür, gedir və onun varislərinə qalır. Maşını, evi, pulu, var dövləti onun övladlarına qalır. İnsan ölür, bir qəpik də apara bilmir özü ilə. Bu nə deməkdir? Hətta milyarderlər belə, milyonerlər belə ölür və özü ilə bir qəpik belə apara bilmir, düzdürmü? Bu da deməkdir ki, insan mülkün həqiqi sahibi deyil. İnsan bilməlidir ki, mal dövlət, mal mülk qayə deyil, vasitədir. Əgər insan bunu başa düşmürsə, o deməli mal mülkün həqiqi mahiyyətini başa düşməyibdir. Məsələn, Allah Teala Quran-ı Kərimdə bu həqiqəti bizə izah edərək deyir ki, Ələm tə'ləm ənəllaha ləhu mulkus səmavati vəl-ard. Allah Teala buyurur ki, məgər sən bilmirsənmi ki, göylərin və yerin mülkü Allaha məxsusdur. Aydındır? Deməli, Allah Teala bizə öyrədir ki, həqiqi mülk sahibi Allahdır. İnsana isə bu mülk müvəqqəti bu dünyada yaşayacağı qədər öz ehtiyaclarını ödəyəcəyi miqdarda verilibdir. Lakin ölüm vaxtı gələndən sonra, ölüm vadəsi gələndən sonra insan ölür və mülkündən bir qəpik belə apara bilmir və öz varisləri arasında onu bölüşdürürlər. Uca Allah başqa bir ayədə buyurur ki, وَأَنْفِقُوا مِمَّا جَعَلَكُمْ مُسْتَخْلَفِينَ فِيهِ. Uca Allah buyurur ki, sizin ixtiyarınıza verdiyi maldan xeyir işlərə sərf edin. Yəni, Allah yolunda xərcləyin. Burada da görürük ki, Allah Teala qeydli şəkildə, yəni şərti olaraq o malın mülkün insana verildiyini qeyd edir. Yəni, ki, sən onun həqiqi sahibi deyilsən. Sizin ixtiyarınıza verib ki, xeyir işlərə sərf eləyəsiniz. Buradan da aydın olur ki, bir daha həqiqi mülkün sahibi Allahdır. İnsan isə bu mülkün qeydli və ya belə deyək, şərti olaraq və ya nisbi olaraq sahibi olan varlıqdır. Bəli. Mülkün Allaha məxsus olduğunu bildiyimiz kimi, hər şeyi Allahın yaratdığını da bilirik və biz buna inanırıq və iman gətiririk. Lakin bəzi insanlar görmədiyi bir şeyə inanmırlar və hətta onlara Qurandan belə ayə gətirildikdə onlar onu qəbul etmirlər. Bu və bu kimi şəxslərə bu məsələni necə izah etmək olar? Bu da çox mühüm suallardan biridir. Bu məqamda biz onlara deyə bilərik ki, insanın gözlə görmədiyi bir şey o demək deyil ki, o yoxdur. O qədər şeylər var ki, kainatda biz gözümüzlə görməmişik, düzdürmü? Lakin deyirik ki, bu şeylər var, düzdürmü? Hətta elə şeylər var ki,
elm iddiasında olanlar belə deyirlər ki, yəni belə bir şey var, amma əslində görməyiblər. Düzdür? Bunun kimi də Allahın varlığı. Allah bizə özünü göstərmək istəməyib ki, bununla bizi imtihan eləsin. Əgər biz Allahı görsəydik, mələkləri görsəydik, onda bu imtihana nə ehtiyac var idi ki? Aydındır? Onda imtihanın mənası olmazdı. Ona görə deyirik ki, dindarların argumentləri çox güclüdür. Məsələn, dedik ki, insanın bir şeyi gözü ilə görməməsi o demək deyil ki, o yoxdur. Əgər o sabit, haqq, həqiqi dəlillərlə yəni isbat olunursa, onun varlığı yəni göstərilirsə, işarət edilirsə, niyə də olmasın? Məsələn, hava. Biz gözümüzlə havanı görmürük. Lakin bilirik ki, hava var və insan nəfəs alır. Və yaxud da insanın beyni. Görürsən ki, insan, hətta bu şübhəni gətirən ateist deyir ki, sənin beynini görməsək də, insanların beynini görməsək də, beyin var. Və yaxud da bakteriyalar və ya mikroblar. Biz gözümüzlə görmürük. Bu məqamda ateist etiraz edib deyə bilər ki, biz bunu cihazlar vasitəsilə görürük. Biz isə onlara cavabında deyirik ki, siz razılaşırsınız ki, elə şey var ki, doğrudan da gözümüzlə görmürük. Bu bizim dəlil hissəsidir, söhbətimizin əsas argumentimizdir. O şeyə ki, etiraz edirsiniz, ona deyirik ki, bu etiraz etdiyiniz, yəni deyirsiniz ki, cihaz vasitəsilə, məsələn, bakteriyanı görmək olur, mikrobu görmək olur. Və biz də deyirik ki, o həmin cihazla ki, bakteriyanı, mikrobu görürük, o vasitədir, yoxsa nədir? Deyir ki, bəli, vasitədir. Düzdürmü? Və deyirik ki, vasitə olmadan görmürük, düzdürmü? Eləcə də Allahın haqq olaraq mövcudluğunu bilmək üçün vasitə olan həqiqi bir elm lazımdır. Və bu həqiqi elm vasitəsilə biz Allahın varlığını başa düşürük. Aydındır? Yəni, onlara belə cavab veririk. Bu bizim birinci aspektdən cavabımız. Deyirsiniz ki, sualınızda, onlar ayələri qəbul etmirlər, bəs onlara biz necə başa salaq ki, Allahı qəbul eləsinlər? Əslində, bu geniş bir mövzudur və biz bu mövzu haqqında ateistlərin məşhur şübhələrinə cavablar ensiklopediyasının birinci cildində ətraflı şəkildə kitabın əvvəlində cavab vermişik və izləyicilər inşallah bunu internet üzərindən də PDF formatını, elektron versiyasını endirib oxuya bilərlər. Qısa şəkildə deyim ki, Allahın varlığının dəlillərini əsasən 4 yerə bölmək olar. Birincisi fitri dəlillər, ikincisi hissi dəlillər, üçüncüsü şərii dəlillər, yəni şəriətin dəlilləri, yəni ayələr, hədislər və s. Dördüncüsü isə elmi dəlillər, yəni dünyəvi elmdən olan dəlillər. Fitri dəlillərə gəldikdə isə hər bir insanın, bilirik ki, hər bir insanın fitrəti Allahın varlığını qəbul edir. Və insanların fitrəti yaradanın olduğunu qəbul etməyə meyillidir və bunu inkar etmir. Və həmçinin də fitrətdəndir ki, insan dara düşəndə Allaha köməyə çağırır. Və yaxud da biz deyəndə ki, ortada bir şəhərdən söhbət gedir. Təbii ki, hər bir insan fitrətində düşünəcək ki, bu şəhər öz-özünə yaranmayıbdır. Bu tam məntiqi və normal fitrətdən bilinən bir şeydir ki, o şəhər öz-özünə yaranmayıb, o şəhəri insanlar yaradıb və yaxud da bir maşından söhbət gedəndə hər kəs bilir ki, o maşının bir düzəldəni var. Aydındır. Yəni bu fitrətdən olan bir şeydir və yaxud da körpə bir uşağa toxunanda, uşaq bilir ki, arxadan toxunanda kimsə əli ilə, hətta körpə uşaq belə elmi yoxdur. Dönür, baxır ki, arxaya dönür ki, görəsən mənə kim toxundu? Aydındır. Və demək bu fitrətdən olan bir şeydir və fitrət dəlili çox mühüm dəlillərdəndir ki, ona görə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub ki, Kullu mevludin yuladu aləl fitra fə əbəvahu yuhavvidanihi əv yunassiranihi əv yuməccisanihi. Hər bir insan fitrəti üzərində doğulur. Sonradan onların valideynləri ya onları Yahudi dininə salır, ya Xristiyan dininə salır, ya da Məcusi dininə salır. Və bu da onu göstərir ki, insan fitrəti Allahı tanımaq üzərindədir. Hissi dəlillərə gəldikdə isə buna kainatda və insanın yaradılışında olan dəlilləri hiss yolu ilə görmək aiddir. Məsələn, insan gözü ilə Allahın yaratdıqlarında nəyisə görür və yaxud da qulağı ilə bu haqda nəyisə eşidir. Yəni, hiss orqanları nə deyək də. Yəni, insanın əsas hiss orqanları ki var, görməkdir, eşitməkdir, duymaqdır. Bu kimi hiss orqanları ilə insanın, həmçinin şuuru, insanın anlaması, bu yolla insanın dərk etməsi. Və bu da buna bəzi ayələri misal demək olar. Məsələn, Allah Teala buyurur ki, Sənurihim əyətinə fil əfəqi və fi ənfusihim. Allah Teala buyurur ki, onlara kainatda olan ayələrimizi göstərəcəyik. Və fi ənfusihim.
həmçinin öz yaradılışlarında olan ayələrimizi göstərəcək, yəni nişanələrimizi göstərəcək deyə Allah Taala. Və bütün bu hissi dəlillər Allah Taalanın kainatda və ya insanın özündə və ətraf mühitdə olan bütün Allahın varlığına dəlalət edən dəlilləri hiss yolu ilə başa düşməyə aiddir. Aydındır? Yəni bunun müxtəsəri budur. Və yaxud Allah Taala başqa bir ayədə buyurur ki: "Əm xuliqu min geyri şeyin em humul xaliqun." Allah Taala buyurur ki, yoxsa onlar öz özünəmi yarandılar, yoxsa onlar yaradanlardılarmı? Sonra isə Uca Allah buyurur ki, "Əm xalaqus semavati vel arda bel la yuqinun." Uca Allah sonraki ayədə isə buyurur ki, yoxsa onlar göyləri və yerimi yaradıblar? Bel la yuqinun. Xeyr, onlar əsla inanmırlar. Və bu ayələrin hər biri də Allah Taalanın bizə kainatda olan hissi dəlilləri örnək göstərməsi ilədir. Yəni deyir ki, bax kainata, bax öz yaradılışınıza, bax ətraf mühiti hiss eləyin və görün Allahın nə qədər dəlilləri, nişanələri var Allahın varlığına. Və hissi dəlillər əsasən bundan ibarətdir. Bu dedik ki, birinci danışdıq, dəlillərin növlərindən dedik ki, fitri dəlillər. İkinci dedik, hissi dəlillər. Üçüncüsü isə şərii dəlillər. Şərii dəlillər nədir? Yəni şəriətdən olan dəlillər. Allahın kitabından və onun elçisi Muhammed sallallahu aleyhi və səlləmin hədislərindən olan dəlillər və yaxud da dini dəlillərə daxil olan istənilən bir dəlil növü bura daxildir. Ki, biz buna nə deyirik? Şərii dəlillər deyirik. Aydındır? Və şərii dəlillər də təbii ki, Allahın peyğəmbərlər göndərməsi, şəriətlər göndərməsi və bununla da insanlara Allahın varlığını və axirəti və həmçinin də bütün şəriətlərin göndərildiyi həqiqətləri çatdırması da bura daxildir. Dördüncüsü isə elmi dəlillər. Yəni dünyəvi elmdən olan dəlillərdir. Bura tibb elmi olsun, astronomiya olsun, fizika, kimya, biologiya, müxtəlif dünyəvi elmlərdən olan dəlillər ki, biz bunları istər dünyəvi elmlərin daxilində kəşf edə bilərik və yaxud da kəşf edə bilərlər və yaxud da şəriətin dəlillərinin içində bu elmlərlə uzlaşan nöqtələr ola bilər və s. Bu da dedim ki, geniş mövzudur. Biz bu haqda yəni danışsaq, həqiqətən də uzanacaq. Bu məqamda onu bilməliyik ki, kainatın yaradılışı, eyni ilə biz gətirdiyimiz hissi dəlillərin bu dəfə Allah Taala necə ki, misallar çəkdi ki, hissi dəlillərdə Allah Taala bizə kainatı misal gətirir və öz yaradılışımızı, ətraf mühitə deyir, baxın, kainata baxın, ətraf mühitə baxın, öz yaradılışınıza baxın. Oradakı dəlilləri hiss yolu ilə görün. Elmi dəlillərdə isə eyni ilə kainatda, ətraf mühitdə və öz nəfsimizdə olan Allahın dəlillərini, nişanələrini elmi yollarla görmək qəsd olunur. Bu dediyim 4 dəlil növü, hansı ki sadaladım bir-bir, fitri dəlillər, hissi dəlillər, şərii dəlillər və elmi dəlillər və əlavə də dəlillər olaraq, məsələn, deyə bilərik, səbəb-nəticə qanununun dəlilləri, yəni kainatda bütün insanların qəbul etdiyi, ittifaqla qəbul etdiyi bir dəlil növü var. Səbəb və nəticə. Hər bir hadisələr səbəbi olur və nəticəsi olur. Və bu qanunun özü də Allahın varlığının dəlillərindəndir və həmçinin də qayə elminin dəlilləri. Yəni, soruşa bilərsiniz bu necədir? Məsələn, Allah Taalanın kainatı yaratmasında, həmçinin məxluqatları yaratmasında olan xüsusi tərəfləri öyrənən bir elm ki, bizə deyir ki, məsələn, dəvənin belə bir xüsusiyyətləri var. Dəvə bu qədər müddət susuz qalır, bu qədər uzun məsafələr gedir. Görürsən, Allah Taala onu necə yaradıbdır? Və bu qayə elminə aiddir. Və yaxud da hansısa həm suda, həm quruda yaşayan canlılardan misal çəkilir. Bir ilahi izlər görürsən. Onu yaradanın orada yüksək bir zəkanın izlərini görürsən o yaradılışda. Görürsən ki, sürünənlər var, quşlar var, böyük heyvanlar var, çox kiçik heyvanlar var və o heyvanların hər birinin özünə məxsus xüsusiyyətləri var. Bu heyvanların hər birinin yaradılışında olan izləri, nişanələri görməklə biz Allahın bu qayə elminin qanunlarını həmin məsələdə öyrənirik. Məsələn, baxırsan qarışqa, bizə çox kiçik heyvan görünsə də onun hansı xüsusiyyətləri var, necə özündən qat-qat ağır yükləri qaldırır. Bal arısına baxırıq, Quran-ı Kərimdə məsələn bal arısı haqqında surə var, Ən-Nəhl surəsi və görürsən ki, qarışqa necə möhtəşəm bir əsrarəngiz həndəsi fiqurlar üzərində çalışır. Kilometrlərlə uzaqlardan gedir, özünə nektar gətirir, güllərdən toplayır, sonra bal hazırlayır. Yəni o təkcə bal arasından danışanda biz görürük ki, yəni Allah buna elmi verməsə,
o boyda məsafələri getmək, gəlmək, o qədər xırdalıqlar, yəni incə məsələləri biz yalnız bu qayə elminin qanunları vasitəsilə öyrənirik ki, burada hansı hədəflər, məqsədlər var və hansı məqsədlər üçün, qayələr üçün bu heyvan yaranıb, bu həşərat yaranıb. Aydındır? Təsəvvür edin, bir həşəratda bu qədər əzəmətli Allahın varlığına dəlalət edən dəlillər varsa, gör minlərlə heyvanlar, həşəratlar içində Allahın varlığına dəlalət edən nə qədər dəlillər var. Həmçində kainatın əsrarəngiz yaradılışı, təkcə heyvanlar aləmindən bir qədər kənara çıxanda, kainatın, təbiətin yaradılışında ağaclar, çaylar, dağlar, göllər, yer qatının təbəqələri, göy qatının təbəqələri, bunlar haqqında da danışanda biz görürük ki, burada həqiqətən də bir yaradıcı var və burada bir yaradıcının imzası var. Bu başqa cür anlaşıla bilməz. Təbii ki, mövzu genişdir və bu suala bu qədəri ilə kifayətlənirəm. Sahib müəllim, Allahın varlığını inkar edən şəxslər çox vaxt Charles Darwinin təkamül nəzəriyyəsinə əsaslanırlar. Bu nəzəriyyə haqqında bizə nə deyə bilərsiniz? Təkamül nəzəriyyəsi haqqında ilk öncə onu demək olar ki, təkamül mövzusu heç də ilk dəfə Charles Darwinin danışdığı bir mövzu deyil. Yəni ondan əvvəl bu haqqda bilgilər olubdur. Həmçinin deyirik ki, təkamül nəzəriyyəsinin yayılması dövlət səviyyəsində, xüsusən də Sovet İmperiyası qurulandan sonra bu fikir dünyada yayıldı. Bir növ dövlət gücü vasitəsilə. Ərəbcə buna sulta deyirlər. Yəni qüvvət, güc yolu ilə bu yayıldı. Həmçinin də ateistlərin sonradan ateist jurnallarının, elmi jurnallarının yayılması və müasir günümüzdə isə bunu propaganda edən müxtəlif elmi dairələr, hansı ki onların təsirindədir. Və həmçinin də bu fikirdə olub təkamül nəzəriyyəsini dəstəkləyən təəssübkeş qərb alimlərinin təsiri ilə bu fikirlər yayılıb dünyada. Aydındır? Üçüncü cəhətdən isə deyirik ki, təkamül nəzəriyyəsində çoxlu böyük ziddiyyətlər var. Və bu ziddiyyətlər bizə, yəni onu deməyə əsas verir ki, təkamül nəzəriyyəsi batildir və yalandır. Və bundan bu ziddiyyətlərdən gəlin bəzilərini mən misal çəkim. Məsələn, təkamül nəzəriyyəsinin banisi Charles Darwin özü deyə eləyirdi ki, bu qədim tapıntı olan fosillər, bunlar əgər doğrudan da çoxlu şəkildə tapılarsa, onun nəzəriyyəsini qüvvətləndirəcək. Əks məna odur ki, tapılmasa, onun nəzəriyyəsini süqut etdirəcək. Aydındır? Və hökmdən salacaq. Və bu bir ziddiyyətdir, böyük bir ziddiyyətdir. Və biz görürük ki, doğrudan da, yəni təkamül nəzəriyyəsinin üzərində durduğu ən böyük arqumentlərdən biri qədim fosillər və canlılar arasında ara keçidi rol oynayan və güya bunu sübut edən qədim fosillər görürük ki, bu tapıntılar isbat olunmur. Fosillər təkamülü dəstəkləmir. Əksinə, fosillərin tapılmaması onu göstərir ki, fosillər mövzusu əksinə ilahi yaradılış mövzusunu dəstəkləyir. Təkamülü dəstəkləmir. İkinci ziddiyyət təbii seçmə mövzusundadır. Çünki təbii seçmə də təkamül nəzəriyyəsini dəstəkləmir. Çünki təbii seçmə yeni canlıları ortaya çıxartmır. Əgər təkamül nəzəriyyəsi doğru olsaydı, təbii seçmə iddiası ki, canlılar arasında güya təbii seçmə var, təbiət orada xüsusi bir seçim rolunu oynayır. Bu iddia təkamül nəzəriyyəsini dəstəkləmir, əksinə ilahi yaradılışı dəstəkləyir. Və bu da bir ziddiyyətdir. Çünki yeni canlılar ortaya çıxmır. Üçüncü ziddiyyət isə hüceyrə ilə bağlıdır. Charles Darwin və onun davamçıları iddia edirlər ki, yaradılış bir hüceyrədən başladı. Lakin onlar bir şeyi unudurlar ki, hüceyrənin özü özlüyündə böyük bir şəhər mexanizmini ehtiva edir. Kiçik bir canlı olsa da, onun daxilində böyük proseslər gedir və sanki kiçik bir şəhərin daxilində gedən böyük bir mexanizm var, böyük bir proseslər gedir. Və onlar bu iddianı etməklə böyük bir cəhalətə yol veriblər. Aydındır, deyir ki, yaradılış hüceyrədən başladı. Lakin o hüceyrəni kim yaratdı? Öz-özünə mi ortaya çıxdı? Təsadüflə mi ortaya çıxdı? Aydındır, bu da təkamül nəzəriyyəsinin ən böyük ziddiyyətlərindən biridir. Dördüncü ziddiyyət deyirik ki, təkamül nəzəriyyəsi insanın ruhunu, həmçinin əxlaq məsələlərini, mənəviyyatı izah edə bilmir. Tamamilə maddi bir nəzəriyyədir. Və bu da böyük bir ziddiyyətdir əslində. Beşincisi isə deyirik ki, təkamül nəzəriyyəsi Allahın varlığını və dini inkar edə bilməz, təkzib edə bilməz. Bu onun səlahiyyəti deyil. Çünki elm necə sualına cavab verir? Dinlər isə, xüsusən də İslam dini nə üçün sualına cavab verir?
Dünyəvi elmlərin sərhəddə olduğu üçün bu elmlər nə üçün sualına cavab verə bilmirlər. Bu elmlər necə sualına cavab verdiyi üçün müəyyən prosesləri bizə izah edə bilər. Amma bu əzəmətdə, bu möhtəşəmlikdə bir kainatın nə üçün yaradılması sualına cavab verə bilmir. Aydındır? Ona görə deyirik ki, təkamül nəzəriyyəsi Allahın varlığını və dini təkzib eləyə bilməz. Bəli, bu 5 aspektdən biz təkamül nəzəriyyəsinin ziddiyyətlərini göstərə bilərik. Qədim dövrlərdə ateizm olubmu və ateizm təxminən hansı dövrlərdə yaranıb və inkişaf edib? Qədimdə ateizm olubmu mövzusu əslində çox dəqiq bir mövzudur. Məsələn, tarixə baxanda ilk mədəniyyətlərdən Yunan mədəniyyətinə baxırıq. Yunan mədəniyyətində görürük ki, filosofların əksəriyyəti Allaha inanıblar. Və bəzi nəqillər gəlib ki, bəzi gənclər arasında ateizm fikirləri olub, lakin bu dəqiq deyil, isbat olunmayıbdır. Lakin bəzi kitablarda yazır bunu. Həmçinin iddia olunur ki, bəzi mənbələrdə həmin Yunan filosofların özləri Allaha inandıqları üçün həmin gənclərə qarşı rəddiyələr veriblər. Bunlar gəlibdir. Və məşhur Yunan filosoflarının əsərlərində onların Allahın varlığını müdafiə etmələri varid olubdur əsərlərində. Yunanlarda aqnostizm fikirləri olub, bəli. Aqnostizm, yəni Allahın varlığında şəkk etmək. Görəsən var, yoxsa yox. Amma mütləq Allahın inkarı fikirləri olmayıbdır. Aydındır? Və bu mühüm bir qeyddir ki, bu xatırıma düşdü, istədim bunu qeyd edeyim. Sonra keçirik tarixin növbəti mərhələsinə. O da Roma imperiyasının dövrüdür. Roma imperiyasının dövründə də ilkin dövrü bütpərəstlik olub, sonradan xristianlıq olubdur. Və İsa əleyhissalamın gəlməsi ilə Roma imperiyasında xristianlıq dini yayılır. Və xristianlıq dini yayılan vaxt, həmin vaxtı biz ortada heç bir ateizm izlərinə rast gəlmirik. Roma imperiyası dövründə də biz xüsusi bir ateizm fikirlərinə və fikirlərin təbliğatçılarına rast gəlmirik. Həmçinin də orta əsrlər dövrü, hansı ki bu 5-ci əsrdən 15-ci əsrə kimi davam edib əsas rəyə görə, bu dövrdə də biz əsasən ateizmin olmadığını görürük. Ümumiyyətlə, ateizm, alimlər qeyd edirlər ki, tarix boyu ateizm çox az saylı insanlar arasında olan, ümumən də gizli olan bir fikir olubdur. Və kütlə arasında heç vaxt ateist fikirləri olmayıbdır. Yalnız qarşıda danışacağım və qeyd edəcəm harda, necə. Yalnız 19-cu əsrin əvvəllərində bu haqda ilk kitab yazılır. Filosoflar, mütəfəkkirlər və ya alimlər orta əsrlər araşdırıblar, orta əsrlərdə ateizmi araşdırıblar. 5-ci əsrdən 15-ci əsrə kimi demək olar ki, onlar çox vaxt bu orta əsrlər dövrünün üzərindən adlayıb keçirlər. Bu mövzuya toxunmurlar, xoşlamırlar və bu dövrü zülmət dövrü adlandırırlar. Çünki həmin dövrdə də din inancı, Allaha inanmaq, müxtəlif dinlər olsa da Allaha inanmaq üstünlük təşkil edirdi. Və onlar bu dövrü zülmət dövrü adlandırırlar. Düzdür, batil dinlərin zülmü var idi, onların zalımlığı başqa bir mövzudur. Dinin haqq olması mövzusu isə başqa bir mövzudur təbii ki. Lakin biz deyirik ki, onların araşdırmalarında orta əsrlərdən xoşları gəlmədiyini görürük. Görürük ki, bunu, çünki ateizmə aid bir şey tapmırlar. Ateizmin, onlar çalışırlar ki, daha qədimlərə çıxarsınlar. Və çox zaman görürük ki, onların ateizmin tarixi barəsində araşdırmaları bir qədər Yunan mədəniyyəti üzərində danışıb, sonra birbaşa Fransız inqilabına 16-cı əsrə gəlib çıxırlar. Yəni, eramızdan əvvəldən birbaşa sıçrayırlar, hara? Keçid edirlər 16-cı əsri Fransız inqilabına. Təbii ki, 16-cı əsrdə Fransız inqilabı zamanı deizm fikirləri ortaya çıxdı və deizm fikirləri 17-ci əsrdə daha da yayıldı, daha da inkişaf elədi və onların alimləri ortaya çıxdı və bu haqda əsərlər yazdılar. Deizm isə ateizmə bir keçid oldu. 18-ci əsrdə artıq deizmdən ateizmə keçid mərhələsi, həmçinin də ağılı hər şeydən üstün tutmaq mərhələsi başladı. Lakin bu mərhələdə də hələ ateizm ədəbi və elmi mühitdə yayılmamışdı. Baxmayaraq ki, deizmdən ateizmə keçid prosesi başlamışdı. Yalnız 19-cu əsrdə ateizm fikirləri yayılmağa başladı, xüsusən də elmi və ədəbi mühitdə, harda? Avropada, harda? Qərb dünyasında. İlk kitab Percy Bysshe Shelley tərəfindən yazıldı Britaniyada və 20-ci əsrdə bu fikirlər daha da yayıldı və 21-ci əsrin əvvəllərində Sovet imperiyasının qurulması ilə
dövlət gücü vasitəsilə daha da geniş kütlələrə ateizm bax bu cür yayıldı, bəli. Sahib müəllim, bəs müasir ateizm necə? Dinə qarşı hiss elədiyimiz bu böyük hərəkat təxminən nə zaman başladı və bu hərəkatın zamanımızda vüsət tapmasına nə səbəb oldu? Ümumiyyətlə, müasir ateizm haqqında danışarkən biz kommunizmdən danışmırıq, bunu izləyicilərimiz bilsinlər. Biz Charles Darwinin nəzəriyyəsindən danışmırıq, biz Karl Marxdan, Friedrich Engelsdən danışmırıq və ya Nietzsche'dən danışmırıq. Bu, tamamilə yeni bir düşüncə sistemini özündə ehtiva edir. Bu, müasir ateizm deyərkən biz tamamilə yeni və daha aktiv, daha çılğın və daha çox sosial şəbəkələrdə yayılmış bir cərəyandan danışırıq. Müasir ateizm dedikdə biz Richard Dawkins, Christopher Hitchens, Sam Harris, Stephen Hawking və Daniel Dennett və başqa müasir ateist alimlərinin yaydığı fikirlərdən danışırıq. Deməli, müasir ateizm daşıyıcıları daha aktivdirlər. İstər sosial şəbəkələrdə, istər öz təbliğatlarında, müxtəlif yerlərdə çox aktivdirlər. Və onların öz xüsusiyyətləri, öz üslubları və təbliğat metodları var. Təəssüflər olsun ki, biz görürük ki, onların öz batil fikirlərinə dəvət etməkdə həvəsləri bəzi xeyir əhlindən daha çoxdur. Təəssüflər olsun ki. Və görün, indi haqq üzərində olan insanlar nə qədər aktiv olmalıdırlar. Həmçinin onların təbliğat vasitələrinə baxanda biz görürük ki, demək olar ki, bütün vasitələrdən istifadə edirlər və bütün fürsətləri dəyərləndirirlər. Görürük ki, onlar kitab yazmaq, kitab tərcümə etmək və həmçinin kitab yarmarkalarında öz kitablarını yaymaq, həmçinin kinolar vasitəsilə təbliğat aparırlar və görürük ki, musiqi növlərindən istifadə edirlər. Hətta geyimlərin üzərindəki yazılara qədər müasir ateizmə diqqəti cəlb etməyə çalışırlar. Gənclər arasında xüsusən görürük ki, daha aktiv şəkildə bu fikirlər yayılır və daha fəal şəkildə bu fikirləri yaymağa çalışırlar. Bir müsəlman olaraq hər birimizin də üzərinə düşən odur ki, onların batil üslublarını, metodlarını bilək və ayıq olaq və xüsusən də gəncləri onların hilələrinə qarşı ayıq olmağa çalışaq. Bəs ölkəmizdə, Azərbaycanda ateizmlə bağlı vəziyyət nə yerdədir? Demək olar ki, bu haqda bir çox statistikalar var, lakin bu statistikaların hamısına etibar etmək olmur. Mənim şəxsi araşdırmama görə onların sayı 3%-i keçmir. Lakin buna baxmayaraq, istər ateistlər olsun, istər deistlər, müsəlman xalq arasında, müsəlman çoxluq arasında azlıq təşkil edirlər. Ateistlərdən əlavə ölkəmizdə deistlər də var ki, onların sayı ateistlərdən qat-qat çoxdur. Lakin deistlər də ateistlərlə bərabər onların toplam sayı müsəlman xalqın yanında bir azlıqdır. Yəni, müsəlmanlar həm ateistlərin, həm deistlərin yanında çoxluq təşkil edirlər. Ölkəmizdə bir çox gəncin bu bəlanın ağışına düşməyinin səbəbləri nələrdir müəllim? Öncə demək olar ki, ən mühüm səbəb sosial şəbəkələrin geniş yayılmasıdır. Demək olar ki, ən mühüm səbəblərdən biri budur, bəlkə də birincisidir. Sonra isə dini savadsızlıq. Dini savadsızlıq ateizmin ölkəmizdə yayılmasının ən mühüm səbəblərindən biridir. Nə dindən çıxan insanlar, ateist olanlar, nə də şək-şübhəyə düşən insanların elə də bir dini savadı olmadığı üçün onlar şübhələrin ağışına tez düşürlər və şübhələr onları tez çaşdırır. Deməli, dini savadsızlıq əsas səbəblərdən biridir. Ona görə də din xadimləri ateizmi bu aspektdən müalicə eləməyə daha çox fikir verməlidirlər. Həmçinin səbəblərdən biri də ataların yoluna kör-kəranə təəssüf keçdiyi. Məsələn, kimsə ki, mənim atam bu əqidədə olub deyir. Lakin o yolu müdafiə edə bilməyəndə, elmi çatmayanda onun inancı sarsılır və artıq dindən uzaqlaşır. Bu da mühüm səbəblərdən biridir. Dini savadsızlığın əksi nədir? Doğru elmi, İslamı düzgün şəkildə öyrənməmək. Bu da mühüm səbəblərdən biridir. Nə üçün ata-babaları misal çəkdik? Çünki təriqətlər üzərində olan bir insan, saxta məzhəblər üzərində olan insan İslamı düzgün bilmir. Və ona öyrədilən radikal əməllər, ona öyrədilən xurafatlar, ona öyrədilən bidətlər, dinə zidd olan əməlləri o İslam hesab edir. Və belə olan insan, bu halda olan bir insanı dindən uzaqlaşdırmaq asan bir şeydir. Dindən soyutmaq, dinə qarşı şübhəyə salmaq çox asan bir şeydir. Ateist gəlir, bir-iki dənə şübhə atır, o həm dini savadsızlıq üzərindədir, həm
saxta İslam üzərindədir. Yəni İslamdan xəbəri yoxdur və belə bir insanın şübhəyə düşməsi çox asandır. İmam Zəhəbi deyirdi ki, "Əl-qulubu daifə və şubuhatu xattafə." Qəlblər zəifdir, şübhələr isə yeriyəndir. Görürsən ki, insan dini savadı yox, getdiyi yolda saxta İslamdır, xurafatlardır, mövhumatlardır və bidətlərdir, hansı ki, dində yeniliklərdir. Elə bilir ki, İslam budur. Xəbəri yoxdur ki, Muhammed sallallahu aleyhi və səlləmin insanlara öyrətdiyi İslam nə idi? Tövhid inancı nə idi? Peyğəmbərin sünnəsi nə idi? İnsanlara nəyi öyrədirdi? Peyğəmbərin təlimindən xəbəri yoxdur. Əlbəttə ki, belə bir insan ateistlərin şübhəsinə düşəcək. Əlbəttə ki, belə bir insan müəyyən təriqətlərə və saxta dini inanclara və fikirlərə düşəcək və sonra da dindən çıxanda deyəcək ki, mən əvvəl müsəlman idim və sonra mən indi ateist oldum, rahatladım deyir. Əlbəttə, İslamdan xəbəri yox idi onun, İslamı bilmirdi. Belə bir insan dindən çıxanda təzdən sən onu İslamı anladan, elə bilir ki, İslamı bildiyini zənn edir axı. Artıq sən ona başa salanda ona ağır gəlir. İslamla, Muhammed sallallahu aleyhi və səlləmin həqiqi təlimi ilə tanış olmaq o insana ağır gəlir və səndən eşitmək istəmir. Və lakin o həqiqi İslamı öyrənsə, düzgün mənbələrdən İslamı öyrənsə, sağlam əqidə üzərində olanlardan İslamı öyrənsə, inşallah ki, həqiqəti öyrənə bilər. Bizim əsas məqsədimiz həqiqətə çatmaqdır. Düzgün məlumata çatmaqdır ki, onların çoxsunu danışdıranda görürsən ki, İslam haqqında düzgün təsəvvürləri yoxdur. Məsələləri cəm eləyə bilmir. İslamın doğru, sağlam qaynaqlarına qayıda bilmir, müraciət eləyə bilmir, düzgün məlumatı ala bilmir, şübhələrinə cavabı ala bilmir və ya ala bilməyib deyə və ya yol göstərən olmayıb, sağlam etiqadlı din xadimlərindən dini öyrənməyib deyə görürsən ki, yolunu azır. Həmçinin də burada səbəblərdən biri dini mükəlləfiyyətdən azad olmaq istəyidir. Görürsən, insan istəmir ki, günah yükü daşısın, dini mükəlləfiyyətdən uzaq olmaq istəyir və istəyir ki, günahları rahat eləsin. Ona görə ona ateizm rahat gəlir. Fikirləşir ki, ateist olanda artıq istədiyini eləyəcək. Ona görə də Azərbaycanda gənclərin dindən uzaqlaşmalarının əsas səbəblərindən biri də budur. Dini mükəlləfiyyətdən uzaq olmaq istəyi. Aydındır? Həmçinin Azərbaycanda gənclər arasında dinsizliyin, ateizmin yayılma səbəblərindən biri də İslamofobiya və ya müəyyən terror qruplaşmalarının etdiyi radikal əməllərdir, şiddət əməlləridir. Görürsən ki, bunlar da gənclərin dindən uzaqlaşmalarının səbəblərindəndir və yaxud da zaman-zaman bu nadir hallarda baş verən halları, yəni videoları çəkib göstərirlər və yaxud da kadrları paylaşırlar ki, insanlarda İslama qarşı bir qorxu yaratsınlar, insanlarda İslama qarşı bir nifrət yaratsınlar və biz də oradan ateistlərin səhifələrinə girəndə görürük ki, İslamda sanki ancaq pis şeylər var, şiddət var, qorxu var, terror varmış kimi onlara göstərməyə çalışırlar. Öz səhifələrində ancaq xurafatları, mövhumatları, İslamdan olmayan şeyləri paylaşırlar. İslamın özünü yox, müsəlmanların səhvlərini o səhifələrdə paylaşırlar. Bu da əsas səhvlərdən biridir. Sonda isə iki səbəb qeyd edeyim. Nümunəvi din xadimlərinin az olması. Bu da mühüm səbəblərdəndir. Çünki dindən uzaqlaşan insan din xadimlərində bir yüksək əxlaq səciyyələri axtarır. Yüksək əxlaqı din xadimində görməyəndə inciyir. Bu da səbəblərdən biridir. Sonuncu səbəb olaraq isə qeyd edə bilərəm ki, şöhrətpərəstlik. Bir çox dindən uzaqlaşan insanları görürsən ki, şöhrətpərəstdir. İstəyir ki, hamı onu tanısın. Və qısa yolda nədir? Din əleyhinə danış, dindarları söyür, təhqir elə və belə kənardan sanki yaxşı görünmək istəyir və şöhrətpərəstliyi ona bunu vadar eləyir və bu qədər. Və hər yerdə də bunu deyirlər. Mən ateistim. Bəli. Sahib müəllim, son olaraq bu gənclərimizə və onların valideynlərinə nə tövsiyə edərdiniz ki, hətta bu ateizm bəlasından qurtulsunlar? Gənclərə tövsiyəm budur ki, dinlərini yaxşı öyrənsinlər və hər haya-küyə getməsinlər. Və hansısa bir mövzuda şübhələri olduğu zaman bunu elm əhlindən, İslamşünaslardan soruşsunlar. Yəni, düzgün mənbələrə müraciət eləsinlər, düzgün qaynaqlara müraciət eləsinlər və cavab tapmadıqda tələsməsinlər. Bu, əsas tövsiyəmdir və bilsinlər ki, İslam dininin bütün şübhələrə cavabları var. Və kimsə sizə cavab verə bilmirsə, o demək deyil ki, o şübhənin cavabı yoxdur. Bu, birinci tövsiyəm. İkinci tövsiyəm isə odur ki, onlar çoxlu elm öyrənə bilərlər. Ən yaxşı yerlərdə oxuya bilərlər. Bunda problem yoxdur. Qoy dünyəvi elmlərini, savadlarını artırsınlar. Lakin dinimizi, mənəvi dəyərlərimizi ehmal eləməsinlər. Çünki tarix sübut edir ki, mənəvi dəyərləri ehmal eləyənlər
mənəvi dəyərlərinə qarşı çıxanlar başqa xalqların gələcək kölələri olurlar. Yəni sən çoxlu öyrənə bilərsən, elmə həris ola bilərsən, gedib xaricdə də oxuya bilərsən. Lakin sən gedib xaricdəkilərin təsirinə düşsən, öz ölkəvə düşmən olacaqsan. Və sənin öyrəndiyin elm faydalı elm yox, zərərli elm olacaq. Bu da ikinci tövsiyəmdir ki, mənəvi dəyərləri qorumağa çalışsınlar. Gənclərə üçüncü və sonuncu tövsiyəm odur ki, onlar bilsinlər ki, İslam dini ərəblərin dini deyil. Və bu haqda nağılları unutsunlar. İslam dini bəşəri bir dindir və bu dini dəlilləri ilə öyrənsinlər. İslam dini ərəblərin dini necə ola bilər ki, Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləm bütpərəst ərəblərin içinə Peyğəmbər olaraq gəldikdə onların dinlərinə də qarşı çıxdı, onların adətlərinə də qarşı çıxdı. Yəni, Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləm gəlib ərəblərə dəstək vermədi. Onların dinlərinə də qarşı çıxdı, adət ənənələrinə, mentalitetlərinə də qarşı çıxdı. Bu necə ərəbin dinidir ki, 7-ci əsrdə bir Peyğəmbər gəlir, onların bütpərəst dininə qarşı çıxır və deyir ki, doğru din bütün Peyğəmbərlərin də dini olan İslam dinidir. Tək Allaha ibadət eləyin, ona heç bir şeyə şərik qoşmayın və sizin adətləriniz də batildir, dedi. Siz günah işlər görürsünüz. Bu cür işlər, bu cür adətlər, bu dininiz hamısı batildir, dedi. Bu necə ərəbin dini idi ki, Məhəmməd Peyğəmbər sallallahu əleyhi və səlləm məgər ərəblərin dinini yaydı bizə, bütün dünyaya ərəblərin dinini yaymaq üçün vuruşdu, yoxsa dedi ki, bütün Peyğəmbərlərin dini olan İslam dininə gəlin. Bax, bunu öyrənsinlər. Valideynlərə tövsiyəm isə odur ki, son olaraq ilk öncə Allahdan qorxsunlar və övladlarının tərbiyəsinə fikir versinlər və onlara dini öyrətsinlər və bu işə ehmalkar yanaşmasınlar və bilsinlər ki, əgər onlar öz övladlarına dini öyrətməsələr, qiyamət günü övladları onların yaxasından yapışacaq. O gün ki, mal dövlətin, oğul uşağın heç bir faydası olmayacaq. Uca Allah Quran-ı Kərimdə buyurur ki, يَوْمَ يَفِرُّ الْمَرْءُ مِنْ أَخِيهِ وَأُمِّهِ وَأَبِيهِ وَصَاحِبَتِهِ وَبَنِيهِ لِكُلِّ امْرِئٍ مِّنْهُمْ يَوْمَئِذٍ شَأْنٌ يُغْنِيهِ Əl-Əyə. Uca Allah Quran-ı Kərimdə buyurur ki, o gün insan يَوْمَ يَفِرُّ الْمَرْءُ مِنْ أَخِيهِ öz qardaşından qaçacaq. وَأُمِّهِ وَأَبِيهِ öz anasından, atasından qaçacaq. وَصَاحِبَتِهِ وَبَنِيهِ öz həyat yoldaşından və övladlarından qaçacaq və sonra isə deyir ki, həmin gün hər kəsi məşğul edən kifayət qədər iş olacaq. Yəni, hər kəs öz hayında, harayında olacaq. Və vay olsun o valideynin halına ki, o öz övladına İslamı öyrətmir, öz övladına xeyir yollarını göstərmir və tövsiyəm odur ki, son olaraq bütün valideynlər Allahdan qorxsunlar və öz övladlarında hər hansı bir kiçik şübhə belə görəndə onun cavabını tapmaqda da ehmalkarlıq eləməsinlər. Düzgün şəkildə, düzgün əqidə üzərində olan din xadimlərindən o sualların cavablarını öyrənib, övladlarına öyrətsinlər. Bu qədər Allahdan istəyirəm ki, bizi eşitib faydalanlardan etsin və sizə də təşəkkür edirəm məni verilişə dəvət etdiyiniz üçün. Həzə və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcməin. Belə əziz izləyicilər, bugünkü buraxılışımızın sonuna gəldik. Ümid edirəm ki, bugünkü mövzumuzdan, bugünkü söhbətimizdən faydalandınız. Mövzu ilə əlaqəli və daha öncə danışdığımız mövzularla əlaqəli suallarınız varsa, olarsa şərh bölməsində qeyd etməyi unutmayın. Sağ olun, salamat qalın. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.